Salam dəyərli izləyicilərimiz. Bu gün sizləri Xırdalan şəhərinin girişindən salamlayırıq. Xırdalan şəhərinin girişində çox təcili, hər birinin qiyməti 10 min manat endirim olunan, cəmi 74 min manata təklif olunan 2 mərtəbəli, 4 otaqlı həyət evi təklifim var sizlərə. Evlərimizdən deməli 4 dənə evimiz qalıb ki, satışda hər biri 74 min manatdan təklif olunur. Fundament beton karkas, mərtəbə arası monolit beton cütdaşla inşa edilibdir. Yerdən kürsülüdür. Qazı su işığı daimi mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Prospekt yola çox yaxın bir məsafədə yerləşir. Buyurub evlərimizlə daha yaxından, daha ətraflı tanış olaq. Evimizin həyətinə avtomobil rahatlıqla yerləşir. Sənədi paket kupçadır. Torpağın da evin də kupçası tam hazırdır. Birinci mərtəbənin dəhlizi, birinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx, sanitar qovşağı. Burada yerləşir qonaq otağı. Kombi xətləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalır. Burada isə yerləşir evimizin mətbəxi və birinci mərtəbənin sanitar qovşağı. İkinci mərtəbənin dəhlizi, ikinci mərtəbədə yerləşir 3 yataq otağı, sanitar qovşağı və eyvanı. Yataq otaqları ilə tanış olaq. Bir daha qeyd edirəm, Xırdalan şəhərində girişin, deməli girişə tam yaxın bir məsafədə yerləşir. Qazı suyu işığı daimidir, sənəd kupçadır. Sanitar qovşağı ikinci mərtəbənin. Bir daha qeyd edirəm, sənədi kupçadır. 74 min manata təklif olunur. Bu qiymətə bu saat bazarda ev tapmaq çətindir.